Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkilişi təqdim edirik. Mas hazırda tam mərkəzdə bir otaqlı bir mənzil təqdim edəcəyik sizə. Ümumi sahəsi 35 kvadratdır. Burada belə bir santar qovşağı var. Burada böyle bir mətbəxi var. Buradan balkona çıxışı var. Burada ise böyle bir konak otağı var. Hal-hazırda evde laminat, polun laminatı vurulur ve kapılar koyulacak. Bir haftalık evin işi kalır. Ağ laminat başlanılıbdır. Bu evin kıymeti 34 bin manata satışa çıkıyor. Tam mərkəzdə, tam prospektin üstündə yerləşir bina. Kanalımıza abunə olmağı unutmayın. Ölçünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.